Rusiya sülh məramlarının keçmiş rəhbəri Rüstəm Muradov xüsusi missiya ilə Bakıda olub. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, o buradan İravana uçub. General Muradov İravana gedərkən özü ilə xüsusi yük də aparıb. Məlumata görə, o təhlükəsizlik qüvvələri tərəfindən tutularaq həbs edilən 5 erməni hərbçisini özü ilə götürüb. Kalibr Aza istinadla xəbər verir ki, söhbət Azərbaycan ordusuna və əhaliyə qarşı ağır cinayətlərdə iştirak etməyən və hazırda Azərbaycan tərəfindən məhkum edilmiş erməni əskərlərindən gedir. Məlumatda vurğulanır ki, Muradova təhvil verilən ermənilərin ikisi 27 may 2021-ci ildə Kəlbəcərdə Azərbaycan ərazisinə girmək istəyərkən saxlanılan hərbçilərdir. Heç şübhəsiz, bu aksiya Bakının daha bir humanist jestidir. Lakin əminliklə deyə bilərik ki, bunun qarşılığında Ermənistandan hansısa bir güzəşt əldə edilib. Əlavə məlumat veriləcək.